İzleyicilere bugün sizlerle yine de yeni test toplusu üzere izahlarımızı devam ettirir. Demek bugünkü mövzumuz biz geçen videoda bərabərsizliğin iç mövzusunun izahını vermişdik. Ədədi bərabərsizliklər. Bugünkü mövzu isə bir dəyişənli xətti bərabərsizliklər və bərabərsizliklər sistemidir. Deməli, bir dəyişənli xətti bərabərsizliklər, yəni dərəcəsi birinci dərəcədən olan bərabərsizliklərin həllini öyrənirik bugün. Baxaq birinci bərabərsizliklə. Çox asan bərabərsizlik verilib. X çıx 3 kiçik bərabərdir 1-dən. X'in her tarafını 3 əlavə edirik. Yəni 3'ü əks tarafı keçirdirik. Olur 4. 4'dən kiçik olacaq həllər çoxluğu. Təbii ki, mən əvvəl aralıqla yazacağım. Daha sonra o kitabın istədiyi suala cavablandıracağım. Mənfi sonsuzluqdan 4'ə qədərdir. Ən böyük tam həlli neçə olacaq? 4. Davam edirik ikinci suala. İkinci sualda isə X'ları bir tarafı keçirdirəm. Ədədləri digər tərəfə. X kiçikdir 16'dan. 16'dan kiçik həllər çoxluğu aralıqla biz mənfi sonsuzluq 16 şəklində göstəririk. Amma 16 o aralığa daxil deyil. O zaman neçə natural həll var? 1-dən 15-ə qədər olan natural həllər qəbul olunur. Cavab Y variantı. Davam edirik növbəti 3-cü sualla. 3-cü sualda da həmçinin X-larımızı keçirsək bir tərəfə. Kiçikdir 22 çıx 5-dən. X kiçikdir 17'den. 17'den kiçik həllər çoxluğu mənfi sonsuzluqdan 17'ye qədərdir. Və burada natural həllər istəyir. 17'nin özü daxil olmadığı üçün 16 dənə natural həlli var. Devam edək 4-cü sualla. 4-cü sualda yenə eyni formada bir bərabərsizlikdir. Baxın, mənfi 3x-i saxlayıram, 4x-i keçirdim. Böyükdür, 57 çıxılsın 15'den. Mənfi 7x böyükdür. 57'dən 15 çıxsa 42 ilir. Lakin bərabərsizliyin xassəsinə əsasən, demək olar ki, əgər bərabərsizliyin hər tərəfini mənfi 7'ye bölürəmsə, onda bərabərsizliyin işarəsi yönünü dəyişir. 42'ni mənfi 7'ye böldükdə mənfi 6 ilir. Yəni, mənfi sonsuzluqdan mənfi 6'ya qədər olan aralıq. Burada bizdən ən böyük tam həlli istəyir. Təbii ki, mənfi 6'ya qədər olan aralığı götürürəmsə, mənfi 6 aralığa daxil deyilsə, təbii ki, burada ən böyük həll mənfi 7 olacaq, o da D variantında var. Baxırıq növbəti 5-ci suala. 5-ci sualda da həmçinin, baxın, 5-ci sualında 7-3x-dir. Mənfi 3x-i saxlayaq, 7-nə əks tərəfə keçirdək. Mənfi 3x böyükdür mənfi 6-dan. Və siz burada yenə də görürsünüz ki, mən mənfiyə bölməliyəm. Mənfi 3-ə bölməliyəmsə işarənin yönü dəyişir. X kiçik 2-dən. 2-dən kiçik nə deməkdir? Mənfi sonsuzluqdan 2-yə qədər olan aralıq hansı ki A variantında var. Keçirik 6-cı sualın izahını. 6-cı sualda mənfi 3x-i saxladıq. Mənfi 4 çıx 5 yazıram. Yəni hər tərəfindən 5 çıxıram. Bu eləyəcək mənfi 3x kiçikdir mənfi 9-dan. Və yenə də mənfiyə bölmə yaranır. X böyükdür 3-dən. 3-dən müsbət sonsuzluğa olacaq. 3-dən böyük ədədlər dedikdə, ədəd oxunda 3-dən sağda duran ədədlər nəzərdə tutulur. Təbii ki, də bu da müsbət sonsuzluğa əmələ gətirir. Növbəti sualımızda natural həllərin cəminidir. Bunlar da sadə suallardır. Mənfi 6-ya böləcəksinizsə işarənin yönü dəyişəcək. Mənfi 8-i mənfi 6-ya böləndə müsbət 3 eləyəcək. 3-dən kiçik ədədlər hansı tərəfdədir? Sol tərəfdə. Mənfi sonsuzluqdan 3-ə qədər olur. Lakin 3-ü almır. 3 əgər həmin aralığa daxil deyilsə, natural həllər 1 ilə 2 olur. Onların cəmi 3 eləyər. Doğru cavab B variantı. Keçirik, baxırıq 8-ci suala. 8-ci sualda isə, deməli, mən X kiçikdir. 9-u 4-ə böləcəksiniz. 2 tam %25 eləyəcək. 2 tam %25-dən kiçik ədədlər mənfi sonsuzluqdan 2 tam %25-ə qədər olan aralığa əhatə edir. Bu aralıqda natural həllər yalnız 1-dən 2-dir. Bu da eləyəcək 3. Cavab B variantı. Davam edirik növbəti sualla. 9-cu sualda isə, baxın, bu bərabərsizliyin hər bir hissəsini mən 2-yə vuracam indi. 2-ni x-a da vuracam. Plus 2-ni vuracam həm də x bölü 2-yə. Həm də 0-ı 2-yə vururam, 0 edir. Yəni, bərabərsizliyin hər həddini 2-yə vururam. 2x üstə gəl x kiçikdir 0-dan. 3x-ımız 0-dan kiçikdir. 0-ı da 3-ə böləndə nə verir? 0. 0-dan kiçik həllər çoxluğu, mənfi sonsuzluqdan 0-a qədər olan aralıqdır. A variantında var. Davam edirəm. 10-cu sualda da həmçinin. İndi gəlin bunu da hər birini 2-yə vurum. 2x olur. X bölü 2-ni 2-yə vursanız, x böyükdür 0-dan. X böyükdür 0 olur. 0-dan böyük həllər çoxluğu isə sağ tərəfə əhatə eləyir. 0, müsbət sonsuzluq.
Növbəti bərabərsizliyimiz də kəsr şəklindədir və bunun hər bir tərəfin, baxın, məxrəcdə 4 var. Əgər siz sağ da, sol da 4-ə vursanız alınır və həmçinin tənasüb şəklində də vura bilərsiniz, çünki məxrəcdə dəyişən yoxdur. Baxın, 3x plus 2 böyükdür 8 yazarsınız. 3x böyükdür 6 olar və x böyükdür 2 alınır. 2-dən böyük həll müsbət ədədlər olur. 2 müsbət sonsuzluq cavab D variantı. Davam edirik. Yine bunlar da sadə bərabərsizliklərdir. 12-ci sualda 5x plus 1-i bölürəm 3-ə, kiçikdir 2-dən. 5x plus 1 kiçikdir 6-dan. 5x kiçikdir 5-dən. X da kiçikdir 1-dən. 1-dən kiçik həllər mənfi sonsuzluqdan 1-ə qədər olur. Cavabımız B variantı. Növbəti 13-cü suala baxırıq. 13-cü sualda x-ları bir tərəfə keçirdirik. Ədədləri bir tərəfə. Və 2x böyükdür. 0 tam 10-da 6 eləyir. X da böyükdür 0-10-da 3-dən. 0-10-da 3-dən böyük həllər çoxluğumuz 0-10-da 3-dən sağda olan ədədlər çoxluğunu əmələ gətirir. Yəni 0-10-da 3 müsbət sonsuzluq olacaq cavabımız. Keçək 14-cü suala. 14-cü sualımızda isə 14-cü sualda baxın. 5 kız çıxılsın 2 kız. Kiçikdir 0-10-da 1 çıx 0-10-da 4-ə. 5x'dan 2x çıxıram, 3x kiçikdir, mənfi 0-10-da 3. X kiçikdir, mənfi 0-10-da 1-dən. Mənfi 0-10-da 1-dən kiçik ədədlər, mənfi 0-10-da 1-dən kiçiklər mənfi sonsuzluq əmələ gətirir. Mənfi sonsuzluqdan mənfi 0-10-da 1-ə cavab A. A variantı. Keçək 15-ə. 15-i bir-bir vurub açıram. 5x üstə gəlinsin 20. Kiçikdir 8x minus 10. 5 kız çıx 8 kız kiçikdir mənfi 10 çıx 20. Mənfi 3 kız kiçikdir mənfi 30-dan. Deməli mənfi 3-ə böləndə x böyük 10 alınır. 10-dan böyük ədədlər çoxluğu isə 10 müsbət sonsuzluq olur. Cavab A variantı. Davam edək 16-cı sualda. 3 üçün 9 kız minus 3 mötərizələri vurub açırıq əvvəlcə. 10 kız minus 14. 9 kız çıxılsın 12 kız. Böyükdür. Mənfi 14 çıxılsın. Üstə gəlinsin 3 olacaq. Artıq 3 əks tərəfə keçir. Mənfi x böyükdür. Mənfi 11-dən. Və x-ımız işarənin yönü dəyişəcək. Çünki mənfi 1-ə bölürsünüz siz. X 11-dən kiçikdir. Mənfi sonsuzluqdan 11-ə. Deməli, keçirik 17-ci suala baxırıq. 17-ci sualda isə bizə nə verib? Yenə də 17-ci sualda da vurub açıb sadələşdirək. 3 minus 3 kız çıxılsın 2. Baxın, mötərizəni mənfiyə görə açıram. Üstə gəl 3 kız kiçik bərabərdir 2-dən. Və burada biz nə etməliyik? Deməli, mənfi 2 kız olacaq. Keçirdirik digər tərəfə 2 plus 2 çıx 3. Mənfi 2 kız kiçikdir bərabərdir 4-dən 3 1. X böyük bərabərdir mənfi 2-də 1-dən. Mənfi 2-də 1-dən böyük ədədlər hansı aralıqdır? Mənfi 2-də 1 müsbət sonsuz. Baxaq 18-ci suala. Deməli 18-ci sualda da həmçinin vurub açıb sadələşdirək. 4x minus 4 çıx x üstə gəlinsin 5 böyük bərabərdir 3-dən. 4x-dan x-ı çıxsaq 3x mənfi 4 plus 5 müsbət 1. Əks tərəfə indi bunları keçirsəm 3x böyük bərabərdir 2-dən eləyəcək. X da böyük bərabərdir 2 böl 3-dən. 2 böl 3-dən, yəni 3-də 2-dən böyük ədədlərdir. Təbii ki, 3-də 2-dən sağda yerləşən ədədlərdir. Lakin 3-də 2 o aralığa daxildir deyə doğru cavabımız olacaq A variantı. 19-cu sualda verilən bərabərsizliyin ən böyük natural həllini istəyir. Bunlar hələ ki, sadə bərabərsizliklərdir. 16-dan 9 çıxırıq. Ən kiçikdir 7 olur. Təbii ki, 7-dən kiçik natural ədədlər istəyir bizdən, natural həllini istəyir. 7-dən kiçik ədədlər deyəndə aralıq kimi biz mənfi sonsuzluq 7 götürürük. Amma ən böyük natural həll 6 olur, çünki 7 aralığa daxil deyil. Növbəti bərabərsizliyə baxaq, 14 üstə gəl x deyir. X-i olduğu kimi saxlayın, 14-ü əks tərəfə keçirdin. 17-dən 14 çıxdım, x 3-dən böyükdür. 3-dən böyük bərabərsizliklər içərisində, belə deyək, ədədlər içərisində, deyir, ən kiçik natural həll. Baxın, bir ədəd ki, 3-dən böyükdür. Deməli, 3-dən müsbət sonsuzluğa yerləşəcək. 3-dən müsbət sonsuzluğa yerləşəcək ən kiçik tam həll, natural həll 4-dür. 4-ün üzərinə 10 əlavə etsək, testin doğru cavabı alınır, 14.
Növbəti 21-ci suala baxaq. Deyir, ifadəsinin qiyməti nə zaman müsbətdir? Hamıya məlumdur ki, müsbət dediyi üçün biz bunu sıfırdan böyük götürməliyik. Müsbətlər böyük, sıfırdan böyük yerləşdiyi üçün. Baxın, bunu sıfırdan böyük götürürəm və həll edirəm. 1.2a, üstə gəl 2, çıx 1.2, çıx 2a. Böyükdür sıfırdan. Həll etsəm 1.2-dən 2-ni çıxsam, eləyər mənfi 0.8a. 2-dən 1.2-ni çıxsaq, eləyər müsbət 0.8. Mənfi 0.8a böyükdür mənfi 0.8-dən. A kiçikdir 1-dən. Deməli, 1-dən kiçik ədədlər cavab Y variantında. Baxırıq növbəti suala. Növbəti sualda mənfi ilə olanı istəyir. Mənfi nə deməkdir? Sıfırdan kiçik deməkdir. Deməli, biz bu ifadəni kiçik götürürük sıfırdan. 0.3a kiçikdir sıfırdan. Baxın, bunu necə həll edirəm? 1.3a, mötərizəni açıram. 1.3a minus 2.4 minus 2.4 plus 0.3a kiçikdir sıfırdan. Və həll etsəm bunu 1.3-ün üstə 0.3 gəlsəm 1.6a çıx 4.8 kiçikdir sıfırdan. 1.6a kiçikdir 4.8-dən. A da kiçikdir 3-dən. 3-dən kiçik ədədlər siyahısında deməli mənfi sonsuzluqdan 3 durur. Amma bizdən bunu tələb etmədə heç bu qədər əziyyət çəkməyə ehtiyacı yoxdur. A kiçik 3-ü soruşur. A kiçik 3-də D variantında var. Aha. Baxaq 23-cü suala. 23-cü sualda mən yenə ortaq məxrəcdən istifadə edəcəm. Ortaq məxrəcimiz nədir burada? 7-dir. Baxın, bərabərsizliyin hər bir həddini mən 7-yə vururam. 7-yə vururam, birinci tərəfimiz eləyəcək, 1-i 7-yə vurduq, 7. Minus, bu kəsri 7-yə vursanız, 7-lər ixtisar edəcək, qalacaq, mənfi 3-i qız. Amma minus 69 yazmıram, önündə mənfi var, müsbət 69. Böyükdür, 75-in 35-i qız. 75-in 35-i qız. Həll etsəm, mənfi 3-i qız, çıx 35-i qız. Böyükdür. Mənfi 69 çıx 7. Mənfi 38 x böyükdür. Mənfi 76. X da kiçikdir. Çünki işarı mənfiyə böldükdə dəyişir 2-dən. 2-dən kiçik ədədlərimiz 2-dən soldadır. Mənfi sonsuzluqdan 2-yə qədər olacaq cavab Y variantı. Baxırıq növbəti suala. Növbəti 24-cü sualda da, baxın, siz nə etməlisiniz? Bu da yenə sadə bərabərsizdir. 8-də 1-i 4-də 1-ə bölməlisiniz. Amma bölərkən işarənin yönün əksinə dəyişəcəksiniz. Bölərkən mənfi 4-də 1-ə. Mənfi 4-də 1-ə də böləndə nə verir? Mənfi 2-də 1. Mənfi 2-də 1 də 0.5 deməkdir. Yəni, mənfi 0.5-dən müsbət tərəfi olan ədədlər B variantında var, müsbət sonsuzluq. 25-ci bərabərsizlikdə biz nə edə bilərik? Baxın, bu bərabərsizliyimizdə məxrəcdə dəyişən yoxdur. Məxrəc sadəcə bir ədəddir, irrasional bir ədəd. İrrasional ədədin cərinin işarəsini təyin edirik. 2-ni kökə salsam nə verir? 4. Kök altda 4-dən, kök altda 5-in təqribi qiymətlərini çıxsam, mənfi verəcək. Mənfi verdiyi üçün, baxın, məxrəc mənfidir. Məxrəcə işarəni yazıram. İndi düşünün, hansı işarəli ifadəni mən mənfiyə bölsəm cavab sıfırdan kiçik, mənfi çıxar. Təbii ki, mən müsbət işarəli bir ədədi mənfiyə bölərsəm cavab mənfi edər. Ona görə 3x plus 7-ni sadəcə müsbət götürüb həll etmək lazımdır. 3x plus 7 böyükdür sıfırdan, bu böyükdür mənfi 7-dən, x da böyükdür. 7-ni 3-ə bölsək mənfi 2.3-də 1 edər. Mənfi 2.3-də 1-dən sağda yerləşən ədədlər çoxluğu, yəni sağ deyir isə müsbət sonsuzluq olacaq cavab. Keçirik 26-cı suala. 26-cı sual iki qat bərabərsizlikdir. İki qat bərabərsizliyi həll etmək üçün ən rahat qayda əməlləri əksinə gedərək həll etməkdir. Yəni, müsbət 4 var burada. Mən hər tərəfindən 4 çıxacam bərabərsizliyin. Mənfi 3, 3-i qız, 10, 14, 6. Vurma 3-dür. Hər bir tərəfin 3-ə böləcəm. Mənfi 1, 2 qız və 2. Deməli, bərabərsizliyimizin həllər aralığı mənfi 1-2 aralığıdır. Doğru cavab A variantında var. Keçirik 27-ci suala. 27-ci sualda həmçinin mənfi 3, 1 minus 2 qız, kiçikdir, bərabərdir 3-dən. Bərabərsizliyində müsbət 1-i görürəm. Hər tərəfindən 1 çıxım. 1 çıxsam eləyəcək mənfi 4. 1 çıxsam eləyəcək mənfi 2 qız.
Ve bir çıxsaq eləyəcək 2. Baxın, bərabərsizlikdə burada mənfi 2 var. Mən mənfi 2-yə böləcəmsə, o zaman bərabərsin işarələri dəyişəcək. Necə? 2-ni mənfi 2-yə böləcəksiniz. Bu yazılacaq burada mənfi 1. X yazıram. 4-ü mənfi 4-ü mənfi 2-yə böləcəksiniz. Burada olacaq müsbət 2. Deməli bizim həllər çoxluğumuz nədir? Mənfi 1 ilə 2 aralığıdır. Mənfi 1, 2. Mənfi 1, 2. Y variantım. 28-ci suala baxaq. 28-ci sualda 2-yə vursam hər tərəfi. Mənfi 6. 4 minus 5-i qız. Burada da 8. Mənfi 4. Çıxıram hər tərəfindən bərabərsizliyin. Mənfi 10 eləyir. Mənfi 5-i qız eləyir. Və 4 eləyir. Hər bir tərəfi mənfi 5-ə bölməliyəm. Mənfi 5-ə bölərsəm, işarələr yenə dəyişikliyi olacaq. 4-ü mənfi 5-ə bölsəm, bu tərəfdə mənfi 8 olacaq sol tərəfdə. Mənfi 10-u mənfi 5-ə bölsəm, burada isə 2 olacaq. O da bizim bərabərsizliyin o xassəsindən irəli gəlir ki, hər bir tərəfi mənfi ədədə bölsək və ya vursaq, işarələr əksinə dəyişir. Yəni, mənfi 0-10-da 8 ilə 2 parçası A variantı olacaq. Doğru cavabımız. Geçirik, baxırıq 29-cu suala. 29-cu sualda isə, baxın, bərabərsizlikdə bölmə işarəsi var, x böl 3 var. Gəlin bu bərabərsinin hər bir həddini 1-1 3-ə vuraq. 2-ni 3-ə vurdum 6. X böl 3-ü 3-ə vursam qalır 2. 1-i 3-ə vursam edər 3 və 3-ü 3-ə vursam edər 9. Hər bir tərəfindən 3 çıxaram. 3-ü çıxarsam belə bir ifadə alınacaq. 3, 2 və 6. Deməli 3 ilə 6 arasıdır, amma işarələr necə olacaq? Hər ikisi qapalı parça olacaq təbii ki. Keçdik bərabərsizlik sisteminə. Bərabərsizlik sistem demək, deməli, baxın, burada böyük ehtimal ki, misalların içərisində heyətlər də olacaq. Sistem demək, bərabərsizliyin həllər çoxluğunun kəsişməsini göstərmək deməkdir. Deməli, biz bu həllər çoxluğunun kəsişməsini tapmalıyıq. İndi gəlin bir-bir həll edək. Mənfi 2 qız, çıx 3 qız. Böyükdür, mənfi 8, çıx 12. İkinci bərabərsizliyin hər birini 5-ə vururam. 5-i qız. Kəsiri 5-ə vurdunuz, 5-lər islah getdi, ixtisar getdi. Amma orada mənfi var deyə öndə. Mənfi x topla 4 yazmalıyıq. Böyükdür, biri də 5-ə vururam 5. Gəlin sadələşdirək. Mənfi 5-i qız. Böyükdür, mənfi 20-dən. İkinci tərəfdə isə 4-i qız. Böyükdür, 1-dən alınır. Həll etsəm. 20-ni 5-ə bölürəm, lakin işarə dəyişir. Çünki mənfi 5-ə bölürəm. X böyükdür, 4-də 1-dən. Tamam, 4-də 1-dən böyük, 4-dən kiçik. 4-də 1-dən böyüklər, 4-dən kiçiklər. Deməli, bu bərabərsizliyin həllər çoxluğu 4-də 1, 4 aralığıdır. Yaxşı, bizdən nə istəyir? Bərabərsizliyin ən böyük tam həllini tap. 4-ü almadığına görə ən böyük ala biləcəyi tam qiymət 3 olacaq həlli. Keçirik 31-ci bərabərsizliyə. 31-də də birincinin hər bir tərəfin məxrəc 2-dir deyə 2-yə vururam. 12-yi qız. Minus, baxın 2-yə vuranda kəsirin məxrəci azadı olur, lakin işarə dəyişikliyi olacaq, plus 3. Böyükdür 4-dən. Digər tərəfdən bu bərabərsizlikdə də x-ları bir tərəfə keçirdi, ədədləri bir tərəfə, mənfi 18 üstə gəl 3 və həllidir. 12-dən 9 çıxıram, 3-i qız, böyükdür 1-dən. Mənfi 3-i qız, böyükdür mənfi 15-dən. Yuxarını həll eləsəm, x böyük 3-də 1 alınır. Aşağı bərabərsizliyi həll eləsə ikincini. Mənfi 15-i mənfi 3-ə böləndə müsbət 5. Deməli, bizim bərabərsizliyin həllər çoxluğu 3-də 1-dən böyük ədədlər, 5-dən isə kiçik ədədlərdir. Deməli, aralıq olacaq 3-də 1-5. Ən böyük tam həllini istəyir bizdən. 5-i almadığına görə ən böyük tam həll neçədir? 4-dür. 32-ci suala baxırıq. 32-ci sualda baxın. Deyil ki, AX böyük 4. Və x kiçikdir, 4 bölə bərabərsizlər eyni gücüdür. Bəs eyni gücü bərabərsizlik nədir? Gəlin onu öyrənək. Həllər çoxluğu eyni olan bərabərsizliklər. Yəni, qısası belə deyək ki, yuxarıdakı bərabərsizliyi sadələşdirmiş və aşağıdakını almışdır. Sadələşdirərkən nə edib? 4-ü aya bölür. Bəs nədən 4-ü aya bölərkən işarənin yönü dəyişib? Deməli, o böldüyümüz ədəd mənfiymiş. Mənfi olduğu üçün sadəcə A 0-dan kiçik. Biz A-nın necə işarəli olduğunu təyin edə bilərik burada. 33-cü bərabərsizlikdə də yenə eyni güclü olduğunu deyir. Baxın, x kiçikdir. X bölü 6 kiçikdir 6-dan. Deyir ki, x böyükdür 6 ayına eyni güclüdür.
Daha doğrusu burada A'dı. Bakın en ucuzu olmak için ne etmek lazımdı? Altını A'ya vurmuş. Altını A'ya vurarken neden işaretini değişir? Çünkü bu vurduğu A ədədi mənfəd etdi o səbəbə. Deməli A kiçiyi 0 olacaq. Burada da A kiçiyi 0 cevabımız Y variantı. Növbəti 34-cü bərabərsizliyə baxaq. 34-cü bərabərsizliyə baxın. Öndə 2 minus kök altda 5 verib. 2 kök altda 4 deməkdir. Bu, çıx 5. Bu işarə mənfi edir. Deməli, birinci mötərizənin içərisi mənfidir. Biz onun sıfırın tapmırıq interval üsulundan yazsaq belə, bunu mənfi kimi götürürəm sadəcə. Deməli, digəri də mənfi olmalıdır ki, mənfini mənfiyə vurarsam, cavab müsbət eləsin, sıfırdan böyük. O zaman yazırsınız 7 minus 2 kız kiçikdir sıfırdan. Mənfi 2 kız kiçikdir, mənfi 7'dən. 2 kız da bölərkən işarənin yönü dəyişidir, 3 onda 5'dən böyük. 3 onda 5 müsbət sonsuzluq. 35-ci suala gəldik. 35-ci sualda 3'ü kökə salsanız 9 edər. 9'dan 10 çıxsanız işarə mənfi verəcək. Mənfini bəs nəyə vurarsam müsbət mənfi eləyər? Müsbətə təbii ki. Kiçik 0 dediyi üçün ikinci işarəsi müsbət olmalı. Artıq siz tapıbsınız ki 2x minus 5 sıfırdan böyük ədəddir. Yəni müsbətdir. 2x böyükdür 5'dən. X da böyükdür 2,5'dən. 2,5'dən böyük həllər çoxluğu, 2,5 müsbət sonsuzluq. Cavab B variantı. 36-cı suala baxırıq. Deyir ki, 3y plus 5 ifadəsinin qiyməti 5y minus 2 ifadəsinin qiymətindən kiçik deyil. Baxın, kiçik deyil cümləsinin mənası nədir? Ya böyük olmalıdır, ya da bərabər olmalıdır. Bir dənə kiçik işarəsini oradan ayırırıq. Deməli, kiçik deyilsə, bu ifadə ikincidən böyük bərabərdir. Həll edersem eğer 3y minus 5y böyüktü beraberdi, mənfi 2 çıx 5. Mənfi 2y böyüktü beraberdi, mənfi 7. Ve y kiçikdi beraberdi, 7'ni 2'ye bölendi 3 onda 5'den. 3 onda 5'den kiçik, tabi ki natural həll istiyor. Buralar hansılardır? 1, 2, 3. Cevab C variantı. 37-ci sualda isə deyir 3y plus 12 ifadəsinin qiyməti 9'dan böyük deyil. Baxın, böyük deyil necə başa düşürük? Kiçikdir 9'dan. Amma böyük deyil deyirsə, deməli, bərabər də ola bilər. O səbəbdən 3y kiçikdir bərabərdir, mənfi 3'dən, y kiçikdir bərabərdir, mənfi 1'dən. Mənfi 1'dən kiçiklər hansı variantda var? C variantında var. 38-ci suala baxırıq. 38-ci sualda, əvvəla ortaq məxrəc gətirək ki, bunların hansının böyük, hansının kiçik olduğunu araşdıraq. Ortaq məxrəc nədir? 48. 48-i böləndə 12-yə 4 vur m eləyir. 4m 48-də 13. Siz görürsünüz ki, 48-lər məxrəclər artıq eynidir. Məxrəc eynidirsə, surəti kiçik olan kiçik olmalıdır. Yəni 4m 13-dən kiçikdir. M isə kiçikdir 13 böl 4-dən. 13 böl 4-dən kiçik ədədlərimiz isə, deməli 13-ü 4-ə bölsək, deməli 3 tam 4-də 1 eləyəcək. 3 tam 4'te 1'den kiçik natural ədədlərimiz isə 1, 2, 3'dür təbii ki. Qiymətlərin cəmin istəyir 6 olacaq. Doğru cavab. Keçək baxaq 39-cu suala. 39-cu sualda isə deməli bizə verib ki n kiçik böl 15, kiçik 14 bölünsün 60. Baxın bu sualda yenə də ortaq məxrəcə gətirirəm 60'dı. 60'a gətirsək, 60'ı 15'ə bölsək 4'ə düşür. 4'ün kiçikdi 14'dən. Məxrəclər eynidir deyə surəti kiçik olan kiçikdir. 14'ü 4'ə bölsəm 4 tam 3'də, deməli 3 tam 4'də 2. 3 tam 4'də 2'dən də yenə də kiçik natural ədədlər həmçinin 1, 2, 3'dür. Onların cəmin istəyir. Cəmi 6 olacaq. 40-cı sualda da bərabərsizlik sistemi ilə qarşılaşdıq. Deməli, yenə də bu bərabərsizlik sistemini əl eləmək üçün 2x-ı saxlayıram. O biri digər tərəfə keçirdirəm. Burada isə 8x çıx 6x-ı keçirdirəm sola. Burada 15 üstə gəl 3 yazıram. Bərabərsizlikləri tək bir təkəll eləsək, 2x kiçikdir 22'dən. 2x böyükdür 18'dən. Deməli, x kiçik alınır 11'dən. 18'i 2'ye bölsək, x böyük alınır 9'dan. Bizim həllər çoxluğumuz 9'dan böyük, 11'dən isə kiçik ədədləri ödəyən həllər çoxluğudur. Yəni 9-11 aralığı. Nəhayət keçirik 41-ci suala. 41-ci sualda əvvəlcə vurub açmanın yerinə yetirək. Deməli 9'da 2 x minus 3'də 1. Böyükdür bərabərdir 4 x üstə gəl 2 tam 2'də 1. X'ları bir tərəfə yıxsaq olacaq 9'da 2 x minus 4 x.
Böyükdür, bərabərdir. 2 tam 2 də 1, üstə gəl 3 də 1. 4-dən 9 da içine çıxsam, mənfi 3 tam 9 da 7 eləyəcək. Böyükdür, bərabərdir. Bunları toplarsam isə 2 tam, deməli 6 da 3 burada, 2 də burada, 6 da 5. X böyük, kiçikdir, bərabərdir artıq. Böldüyümüz ədəd mənfi olduğu üçün işarəni dəyişirik. 6 da 12, o da 5, 17 vururam. Baxın, bunu düzgün olmayan kəsirə çevirsə 27, o da 7, 34 eləyəcək. 34-də 9-a. Təbii ki, bu mənfidir. 9 ilə 6 ixtisar gedəcək 2, 3. 34 ilə 17 gedəcək 2, 1. Cavab qalacaq X kiçikdir, bərabərdir. Mənfi 4-də 3-dən. Mənfi 4-də 3-dən kiçik həllər çoxluğu, amma 4-də 3-ü almaq şərti ilə hansı variantda var? A variantında. Mənfi sonsuzluqdan mənfi 4-də 3-ə qədər. Keçirik, baxıraq 42-ci suala. 42-ci sualda yenə də tənasüb qaydası ilə vururam. 3M minus 2 böyükdür, bərabərdir 3 minus M-lə. 3M üstə gəlinsin M, böyükdür, bərabərdir 3-ün üstə 2, 5. 4M böyükdür, deməli 5-dən. Burada baxaq görək, düzmü elədi? Bəli. 3, burada baxın, 3M olmalıdır. Hə, 3M yazsaq, onda 6M eləyir. Orada 3-ə vurmaq yadımızdan çıxıb, 6M. Aha, 6M böyükdür 5-dən, M də böyükdür, bərabərdir 5 böl 6-dan. Yəni, 6-da 5-dən böyük ədədlər ödüyür, ədədlər çoxluğunu ödüyür. 6-da 5-dən böyük ədədlər 6-da 5, müsbət sonsuzluq olur bizim doğru cavab. 6-da 5-dən müsbət sonsuzluq həm də qapalı mötərizə ilə B variantında var. Eyni ilə 43-cü sualda da bu şəkildə tənasüb qaydası ilə vursam, 3-ü vururam 3 plus x-a. Kiçikdir, 4-ü vururam x minus 2-yə. Vuraq, 9 üstə gəlinsin 3 x, kiçikdir, 4 x çıx 8. X-ları əks tərəfə keçirdək sola, mənfi 8 çıx 9. Mənfi x kiçikdir, mənfi 17-dən, x böyükdür 17-dən. 17-dən böyük ədədlər çoxluğu da B-də var 43-cü sualda. Keçək baxaq 44-cü suala. 44-cü sualda da yenə 12-ni vuracam 7 minus 2 y-ə və bu böyükdür. 6-nı vuracam 3y minus 7-yə. Vurub açmanın yerinə yetirsək, 84 minus 24y böyükdür 6 üçün 18y minus 42. Y-ləri bir tərəfə keçirsək, mənfi 24y çıx 18y böyükdür mənfi 42 çıx 84. Həll etsək, bərabərsizliyi mənfi, deməli 24, bu da 18. 24 ilə 18 eləyəcək 30, 42. Bu tərəfdə isə 84, 42, 126, həm də mənfi. Axırda 126-nı böləcəksiniz 42-yə, amma işarəni dəyişəcəksiniz 3 eləyəcək. 3-dən kiçik ədədlər də mənfi sonsuzluq 3 aralığı olacaq. Cavab C variantı. 45-ci bərabərsizlikdə də həmçinin bərabərsizlik daha doğrusu sistemidir. Sistem bərabərsizliyi həll etmək üçün tək-tək onun içərisindəki bərabərsizlikləri həll edirəm. 8 x kiçikdir, 4 çıx 9. 4 x çıxılsın, 7 x kiçik bərabərdir, mənfi 9 üstə gəl 3-dən. Yuxarıda alınır mənfi 5 x kiçikdir, mənfi 5-dən. Aşağıda alınır mənfi 3 x kiçik bərabərdir, mənfi 6-dan. Burada alınır x böyükdür 1-dən. Burada alınır x böyük bərabərdir 2-dən. 1-dən böyük ədədlər, 2-dən böyük ədədlər. 1-dən böyüklər, 2-dən böyük ədədlər. Bu da alınacaq 2 müsbət sonsuzluq. 2-dən müsbət sonsuzluq harada var? D variantına qədər var. Yaxşı, 46-cı suala baxırıq. 46-cı sualda da həmçinin bərabərsizlik sistemidir. 3 x çıx 9 x. Kiçikdir, mənfi 8 çıxılsın 2-dən. 7x çıxılsın x, böyükdür bərabərdir 8 üstə gəl 4-dən. Burada alınır ki, mənfi 6x kiçikdir mənfi 10-dan. Burada alınır 6x, böyükdür bərabərdir 12-dən. Yuxarıdakini həll etsək əgər, deməli mənfi 8, bir dəqiqə burada üstə gəl 2 olmalıdır. Üstə gəl 2 olarsa əgər, artıq cavab 10 eləməz. Baxın, orada mənfi 2-dir, digər tərəfə keçirdən də mənfi 6. Burada da 12. Aha, gəlin artıq həll eləyək. X böyükdür 1-dən. Burada isə X böyükdür bərabərdir 2-dən olur. 1-dən böyük ədədlər ödüyür. 1-dən böyük ədədlər də ödüyür. Həmçinin ikincisi isə 2-dən böyük bərabər. Kəsişməsi hara düşəcək? 2-dən
Müsbət sonsuzluğa düşəcək. Bir dənə diqqətlə baxaq. Deməli, 7x, 6x, 2-dən böyük ədədlər çoxluğu da bəli, B-də var. Doğru cavab.